təcili xəbər gəldi. Üçüncü doza peyvəndi bu şəxslər vurdurmalıdır. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Xəbəri hazırlamaq bizim üçün saatlar alır. Bəyənib abunə olmaq sizin üçün isə saniyələr alır. Zəhmət olmasa əziyyətimizi dəyərləndirəsiniz. Öncədən təşəkkür edirəm. Azərbaycanda 3-cü doza peyvəndin yüksək risk qrupuna daxil olan şəxslərə vurulması zəruridir. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən axar aza verilən məlumata görə, 2-ci dozadan 6 ay keçdikdən sonra yüksək risk qrupuna daxil olanlara tibb işçiləri, yaşı 60-dan yuxarı olan şəxslər, autoimmun xəstəlikləri olanlar 3-cü doza vaksin vurulması məqsədə uyğun hesab olunur. Qeyd olunub ki, 2-ci dozadan 6 ay sonra peyvənd olunmuş şəxs ölkəmizdə istifadəsinə icazə verilmiş istənilən vaksinin 2 dozasını vurdura bilər. Peyvənd sertifikatında son qəbul edilmiş 2 doza haqqında məlumat əks olunacaq. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.